Bunun uşaqları, bax bu yola ayrılan pulların hesabına 300 minlik 200 minlik maşın sürür. Bunların hər birinin ailəsinin, nəvəsinin şəxsi şoförləri var. Hamısı, cənab prezident, sizin bu yola ayırdığınız pulun hesabınadır. Ona görə bunlar bax bu yolu belə keyfiyyətsiz çəkirlər. Buradakı pul da mənimkilər öz şəxsi mənfəələrinə istifadə edirlər. Kanalımıza müraciət edən vətəndaş bildirir ki, İsmayıllı rayon Lahıc Dəmirçi kənd yolları pis durumdadır. Əlavə edir ki, 8 saylı yol idarəsinin rəhbəri Əli Heybət Şirinov asfalt örtüyünü çəkərkən keyfiyyətsiz materialdan istifadə etdiyindən yollar artıq uçulub tökülür. Vətəndaş ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələnin araşdırılmasını və bu barədə tədbir görülməsini xahiş edir. Deməli, 8 saylı yol idarəsinin direktoru Şirinov Əli Heybət bu yollara sivay vurmalı idi ki, bu yollar dağılmasın. Şirinov Əli Heybət Zivayını vurmağın əvəzinə bu yolu baxın görün necə ayrılan pulları mənimsəyir. Yol hansı vəziyyətdədir? Bu yolu hələ bir tamam deyir ki bu yol təhvil verilib. 8 saylı yol dərəsinin çəkdiyi yol budur. Cənab prezident. Deməli, hörmətli cənab prezident. Dəmirçi Lahıc yolunun 4-cü hissəsidir. Bax işte 8 saylı yol dərəsinin çəkdiyi bax yol budur. Cənab, hörmətli cənab prezident bu yola çox diqqət ayırır. Deməli, bu yolu 8 saylı yol dərəsinin direktoru Şirinov Əli Heybət çəkir. Deməli, bu yol bir il deyil ki, bu yol hələ təhvil verilib. Yolun baxın, aqibətinə baxın, görün yolu, vəziyyətlərdir. Avtomobil yolları dövlət agentliyi bu yolu necə təhvil götürürlər 8 saylı yol dərəsinin direktorundan. Və götürdükləri yolu vəziyyətlərdir. Yolun çəkilmiş vəziyyətinə baxın. Dövlət büdcəsindən buna ayrı ki 15 santı bu asfaltın qalınlığı olmalıdır. Asfalt burada deməli 8 saylı yol dərəsinin direktoru cənab prezident bu yol keyfiyyəti bilə çəkilsəydi təbii ki bu yol dağılmaz idi. Deməli bu yolu buna görə keyfiyyətsiz bunlar çəkirlər ki bunlar bəs bu yol keyfiyyəti çəkilsəydi, oğluna ad günündə yarım milyonluq qalın vageni bağışlayır, hardan bağışlayacaq? Təbii ki, bax bu keyfiyyəti bu yolu çəkiblər, bu yolla da özlərinə böyük, var, dövlət, sərbət və oğluna milyonluq maşın sürürlər. Hər bir nəvəsinin, bütün hamısının bunların ailə üzrənin fərdi şoförləri var. Hörmətli Mehriban xanım, cənab prezident, ictimai nəzarət deyir, güclü olsun. Cənab prezidentin kəlməsi bizim üçün qanundur. Mən də bir vətəndaş olaraq bunu çəkib ictimailəşdirirəm ki, cənab prezident, hörmətli Mehriban xanım, bu yolun vəziyyətini görsün. Bu yol bir il deyil ki, təhvil verilib, yol bu vəziyyətdədir. Deməli, cənab prezident də bu yoldan gedib gəlir. Bir nömrəli korrupsiyoner. Rüşvətxor, Şirinov Əli Heybət. Cənab prezidenti anladırsın. Bax, çəkdiyin asfalta bax. Asfaltı bax, bax, vurduğun asfaltın qaldığına bax. 8 saylı yol dərəsinin direktoru. Cənab prezidenti bax, beləcə anladırsınız. Cənab prezident pul ayırır. Yol üçün sizə təminlə ki, vəziyyət gediş-gəliş yaxşı olsun. Sən kimi korrupsiyoner, rüşvətxorlar da bax bu yolu bu vəziyyətdə çəkib. Bax sənin çəkdiyin yol budur. Demək olar ki, Lahıc Dəmirçi yolu demək olar ki, yamaq-yamaq olub ki. Cənab prezident, bu ayrı, hörmətli Mehriban xanım. Bu yolun vəziyyətinə baxın. Yol nə gündədir. Yolun qalınlığı yoxdur. Çəkdiyi yol budur. 5 santı bu yolun qalınlığı var.